Göçər rayonunun Ərəb kənd sakini 57 yaşlı Rafiq Xəlilov Azərbaycanda ilk dəfə olaraq meyvəsindən və yarpaqlarından müxtəlif xəstəlikləri müalicəsində istifadə olunan Mərsin ağacı yetişdirib. İstəyirəm ki həmişə yeni sort meyvələri yetişdirəm Azərbaycanda. Bu ağac deyilənə görə qiymətli meyvəsi var, qiymətli özünün yarpaqları ilə də dillər qiymətlidir. 35 ildir ki, bağçılıqla məşğul olan Rafiq Xəlilov Mərsinin toxumlarını 6 il əvvəl Gürcüstandan gətirdiyini, onları xüsusi qablarda cücərtdiyini, şitlini isə torpağa əkərək qulluq etdiyini bildirdi. 6 il ərzində yalnız bir ədəd Mərsin ağacı yetişdirərək məhsul əldə edə bildiyini qeyd edən bağban zəhmətinin bəhrəsini gördüyü üçün çox sevindiyini də vurğuladı. Hal-hazırda çox sevindirəm ki, onu mən ağaca yetişdirmişəm, o meyvəsini də görəcəyik, yeyəcəyik. Müsahibimiz bildirdi ki, ağaç qeyri-adi müalicəvi xüsusiyyətləri ilə hamının diqqətini cəlb edib. Mərsinin meyvələri diabetli xəstələr üçün xeyirlidir. Qaraqatdan kiçik olan qırmızı rəngli mərsi meyvələri dişlərin çürüməsinin qarşısını alır. Ürək döyüntüsünü azaldır, ürək fəaliyyətini gücləndirir, öskürəyi kəsir, iflic olan orqanları müalicə edir, saçların tökülməsinin qarşısını alır. Mərsinin meyvəsindən və yarpağından ətir və boya vasitəsi kimi də istifadə olunur. Qeyd edək ki, bağban Rafiq Xəlilov gələcəkdə mərsin ağacının sayını artırmağı və kiçik mərcin bağa salmaq planlaşdırır. Nuranət Hərlandqızı, Aydin Yavərzadə, Mir Eləkbər Hüseynov, Göyçay